Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsinin qanunsuz maliyyələşdirilməsi haqqında adlanan iş üzrə proses davam edir. Xatırladaq ki, məhkəmə qarşısında 3 fəal, partiya rəyasət heyətinin üzvü Aqil Məhərrəmli, Nərmanov rayon şöbəsinin rəhbəri Babək Həsənov, Gənclər Komitəsinin fəalı Ruslan Nəsirli, həmçinin sahibkar Salih Rüstəmov və onun qardaşı oğlu Vidadi Rüstəmli dayanıb. 2018-ci ilin mayın 26-sında Baş Prokurorluq onların Azərbaycan Xalq Cəbhəsinin qanunsuz maliyyələşdirilməsi tamamilə həbs olunduğunu bildirib. Həbs olunanlar qanunsuz sahibkarlıq, cinayətkar yolla əldə edilmiş pulların yuyulması ilə ittiham olunublar. Azərbaycan Xalq Cəbhəsi partiyası qanunsuz maliyyələşmə ittihamını rədd edib. Həbs olunanlar hüquq müdafiəçiləri tərəfindən siyasi məhbuslar kimi tanınıblar. Yanvarın 25-də siyasi məhbusların azadlığa buraxılması tələbi ilə təkbaşına etiraz aksiyası keçirdiyinə görə saxlanılan Rafael Hüseynzadənin atasına oğlu ilə görüş verilməyib. Rafael Hüseynzadə inzibati qaydada həbs olunanların saxlanma təcridxanasındadır. Bu barədə gəncin atası Füzuli Hüseynov bildirib. Binəqədi təcridxanasında Rafaeli apardığı məşyaları qəbul etdilər, ancaq görüş vermədilər deyə Füzuli Hüseynov bildirib. Onun sözlərinə görə oğlunun kamera yoldaşı bugün azadlığa çıxıb. O mənə dedi ki, Rafael ilə bir kamerada olub, oğluma 30 sutka veriblər. O dedi ki, oğlum fiziki təzyiqlərə məruz qalmayıb, deyə Rafael Hüseynov bildirib. Onsuz da xəstə olan Cabbarı həbsxanada ölümünə döyüblər. Şəxsən həbsxananın rəisi Avtandil Ağayev özü onu döyüb. Sonra da 15 günlük karsa salıblar. Müsəlman Birliyi Hərəkatının sədri Talih Baxırzadə yanvarın 28-də ailə üzvləri ilə telefonda danışarkən belə deyib. İlahiyyatçının bəhs etdiyi Cabbar Cabbarov Nardaran məhbuslarındandır. O, 2015-ci il noyabrın 26-sında Nardaranda 6 nəfərin ölümünə səbəb olan əməliyyat zamanı Talih Baxırzadə və digərləri ilə birlikdə həbs edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 19 il azadlıqdan məhrum edilib. Qobustan həbsxanasında saxlanılan Cabbarovun səhhətində ciddi problemlərin olduğu bildirilir. Talih Bağırzadənin ailə üzvləri bildiriblər ki, ilahiyyatçı onun özünə qarşı da təzyiqlərin səngimədiyini söyləyib. Deyib ki, bir müddət öncə penitensiar xidmətinə əməkdaşları gəlib onunla görüşüb, şikayətlərini dinləyiblər. Dedi ki, ertəsi gün də üstünə əli qana batmış, məhbuslara zülm eləyən birini göndəriblər. Gəlib onu təxribata çəkməyə, qorxutmağa çalışır deyə ailə üzvləri bildirib. Reallıq info saytının həbsdə olan redaktoru İkram Rəhimov yanvarın 28-də acılıq aksiyasını dayandırıb. Yanvarın 21-dən müddətsiz acılıq aksiyasına başladığını elan edən İkram Rəhimov, vəkili Elçin Sadıovun təkidindən sonra bu qərara gəlib. Bu barədə redaktorun yaxınları bildirib ki, vəkil Elçin Sadıov dünən onunla iki dəfə görüşüb. İkram Rəhimovun vəziyyəti kritik həddə çatmışdı. Acılığı dayandırmasaydı, daha da ağırlaşa bilərdi. Rəhimov 2018-ci ilin oktyabrın 26-sında Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 182.2.1 və 182.2.2 əvvəlcədən əlbir olan bir qrup şəxs tərəfindən şantaj maddələrində nəzərdə tutulmuş cinayətlərin törədilməsində şübhəli şəxs kimi saxlanılıb. Rəhimov ittihamları rədd edir.